Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ukrayna Prezidenti Vladimir Zelenski Donetsk vilayetinin qızğın döyüşlərin getdiyi Bakhmut istiqamətində əməliyyat şəraiti ilə tanış olub. Report xəbər verir ki, o bu barədə Telegramda yazıb. Vladimir Zelenski hərbçilərlə görüşüb, əməliyyat şəraiti ilə tanış olub. O, göstərdikləri qəhrəmanlığa görə Ukraynalı hərbçilərə təşəkkür edib. Qeyd edək ki, Bakhmutda 10 aydan çoxdur gərgin döyüşlər gedir.